Deməli, belə bir balaca mövzumuz var. UPN suffixlərdir mövzunun adı. UPN suffixi nədir ümumiyyətdə? Məsələn, gəlirik burada Active Directory user-sən kompüterisə. Tutaq ki, Əmrah user-i. Bunun property-sinə daxil olaq. Account hissəsində. Onun UPN suffixi gedir. Bu at işarəsindən sonra @emrah.local bunun UPN suffixidir. Yəni logon name-dən sonra yazılan hissə. Məsələn, Əmrah deyə bilər ki, mənim logon name-imdən sonra yazılan hissə, baxın, emrah.local olmasın. Tutaq ki, normal adı bu domen adı olur. Emrah.local bizim domenimizin adıdır. O da deyir ki, bu emrah.local olmasın. Tutaq ki, Real Madrid olsun. Real.Madrid olsun. Yəni bu formada olsun. Yəni tutaq ki, deyirəm. Və yaxud onun hər hansı bir tutaq ki, saytı var o insanın və o saytda da ki, meyli var. Meylinə görə də istəyir ki, burada məsələn, onun saytına uyğun olsun. Emrah.az olsun və yaxud da emrah.com olsun. Onun bir sayı, hər hansı bir işçinin bir saytı var, ona uyğun eləmək istəyir. Yəni bu logon neyminindən sonrakı o hissəni dəyişmək istəyir. Bunlar UPN suffixlər. Bəs bunu necə dəyişər? Biz domenimizin adına görə emrah.local-dır. Bunu buradan biz heç bir şəkildə dəyişə bilmirik. Amma bunu dəyişməyin bir asan yolu var. Asan yolu nədir? Gəlirik buradan TUS-dan Active Directory domenlə Trust-a. Yəni bunu dəyişməyin yeganə yolu burdandır. Domain Trust-a biz bir dəfə müdaxilə eləmişdik, müraciət eləmişdik. Burada gəlib Operation Master-lərdən yadınızdasa Domain Naming Master-i köçürmüşdük başqa bir additional DC-yə. Yəni bura biz bir dəfə müraciət eləmişik. İndi ikinci dəfə müraciət eləyəcəyik. Üçüncü dəfə isə bura daha çox müraciət eləyəcəyik və əsas müraciət eləyəcəyik Trust-a görə. Gəlib burada sağ tərəfi bastıq. Properties deyirik. Properties deyəndə avtomatik olaraq UPN suffix bölməsi açılır. Burada da mənim dediyimi deyir. Sizin hazırki domeniniz və root domeniniz adı default olaraq sizin UPN suffixinizin adıdır. Prinsipial olaraq belə olur. Siz əlavə olaraq bir user logon name-də bunu istifadə eləmək istəyirsə, onda alternativ bir UPN suffix əlavə edin. Bura deyir. Mən əlavə edirəm. Real.Madrid. Təkcə, yəni Real Madrid əlavə eləmək mümkün deyil əlbəttə ki. Real nöqtə Madrid əlavə eləmək mümkündür. Ona görə ədd elədim Real Madrid. Gəlin Realı əlavə eləyə bilərəmmi? Onu da baxım. Əlavə olundu yazdı. Ancaq apply eləyək, OK eləyək. OK əlavə olundu. Təkcə Real da əlavə olundu. İndi gələk Active Directory deməli Users and Computers bölməsinə. Gəlin buradan bunu bir dəfə refresh eləyək. Refresh eləyəndən sonra gəlirəm Əmrahda sağ tərəf properties deyirəm və onun account hissəsinə gəlirəm. Account hissəsində bura bir dəfə toxunsaq artıq həm Real, həm də Real Madrid burada çıxır zaten. Sadəcə nöqtəsiz əlavə eləmək istədim. Görüm əlavə olunur, amma əlavə olunurmuş. Bunu yoxlayarıq yenə də. Gəlin elə Real-dan başlayaq yoxlayaq. @real. Yəni Əmrah @real bu formadadır. Apply elədim, OK elədim. Artıq dəyişdi bunun UPN suffix. İndi gəlirəm user hissəsinə. Burada mən sonuncu dəfə Əmrahla daxil olmuşdum. Passwordunu yazsam daxil olacağam. Adder user deyirəm, yazıram Əmrah. At işarəsindən sonra bir dənə real yazıram. Baxın real yazdım. UPN suffixini dəyişmişəm. Və passwordunu yazıram. Password 1. Və daxil olmağa çalışıram. Görürəm ki, sağlam şəkildə artıq daxil olacağam buna. Bu açılanda zaten Əmrah şəklində açılır. Əmrah şəklində açılır. Ancaq UPN suffixi orada fərqli olur. O da istəyir ki, UPN suffixi fərqli olsun zaten. Yəni istədiyi budur. At işarəsindən sonrakı hissə fərqli olsun. Biz də onu yəni bacardıq. Normal halda bu zaten onun emrah.local domeninə daxil olur. Gəlin buradan bir dəfə log off olaq. Log off olandan sonra gəlin bunu dəyişək real.madrid eləyək. Onunla da çox güman daxil ola biləcəyik. Account hissəsinə gəlib Real Madrid eləyirəm. Real.madrid. Apply eləyirəm, OK eləyirəm. Bunu özüm bir dənə real.madrid yazmışam. Normalda domenin adı ilə bunu qarışdırmayasınız deyə. Domenin adında həmişə nöqtədən istifadə olunur və 2 dənə hissə olmalıdır. 2 dənə parça olmalıdır, belə deyək. Ancaq amma burada UPN suffixlərdə bu məcbur deyil. Real.madrid yazıram bura. Emrah@real.madrid və password 1. Password 1 yazdım. Daxil olmağa çalışıram. Yəni sağlam şəkildə loqon ola bilirəm. Yəni belə UPN suffixlər haqqında bu qədər. Əsas odur ki, yəni ki bu nə vaxt lazım ola bilər, nə vaxt lazım olur, bunlar haqqında bilin. Bunu remove eləməyin də yolu var. Əlbəttə ki, gəlirsiniz burada emrah.local-da domain address-də properties deyirsiniz yenə. Gəlirsiniz buradan remove eləyirsiniz. İstədiyinizi remove eləyirsiniz. Yəni siz ikincisini, birini remove eləyək buradan. Bunu da remove eləyək. Yəni buradan da silə bilərsiniz. Apply OK elədik. Artıq hər ikisini remove eləmiş oldum.
Gəlirəm, yəni Active Directory, Əmraha. Bu remove eləyəndə buradan səhv edirməmsə avtomatik dəyişmir, özümüz dəyişməliyik. Baxın, Real Madriddə qalıb. Zaten yoxdur. Baxın, Real Madriddə qaldığına görə Real Madrid'i göstərir burada. Əslində burada bir dəvə refresh eləsək bu getməlidir. Buradan gəlin refresh eləyək elə. Əmrahda refresh eləyək bunu. Əmrah, Properties deyirəm. Artıq dəyişmiş olmalıdır. Yox, dəyişməyib, okey. Əmrah bir dəvə lokalı seçək, apply yox eləyək, ondan sonra olmayacaq. Properties-dən baxsaq, görəcəyik ki, yoxdur orada. Accountuna baxaq. Gördüyünüz kimi bir dənə əmrah nöqtə lokaldır. Yəni, oradan silib yenidən əlavə eləyə bilərsiniz asanlıqla. Yəni, bu qədər. Sadə bir mövzudur. Bunu da bilməniz gərəkən mövzu idi. Amma əlavə olaraq, əlavə bir video olaraq bunu izah eləmək istədim. Bu qədər.